20 avqust 2023-cü il gecə saat 1 və qondarma rejimin keçmiş dövlət naziri Ruben Vardanyanın Arayik Artunyanla bağlı ittihamları ermənilər arasında ciddi müzakirələrə səbəb olub və Global Info'nun məlumatına görə Vardanyan sosial şəbəkə hesabında video paylaşaraq Artunyanı Xankəndidəki erməniləri aldatmaqda ittiham edib, onun haqqında ağır ifadələr səsləndirib və deyib ki, Artunyan bir neçə dəfə istifa verəcəyini desə də daha sonra bunu təksib edən açıqlamalar verərək insanlara yalan danışıb. Stat, yaranmış vəziyyətə görə ən böyük məsuliyyəti daşıyan Arayik Artunyan gec-tez ona ünvanlanan bütün suallara cavab verməli olacaq. Bəlkə də Bakıdakı istintaq təcridxanasını nəzərdə tutur ola bilər. Və qeyd edib ki, 6 ay əvvəl vəzifədən gedəndə dedim ki, əgər prezident doğrudan da döyüşməyə hazırdırsa, lider və ali baş komandan olmağa hazırdırsa, hamımız onun yanında olmalıyıq. Təəssüf ki, nə rəhbər, nə də komandir ola bildi deyə Vardanyan Artunyan haqqında bildirib.